Sabahınız xeyir olsun. Hoş geldin. Hamını salamlayıram. Seni görmeyime şad oldum həqiqətən də. Mövzuda lap ürəyimcə oldu. Ay nə gözəl. Biz de səni görməyə şadıq. Hiss edirəm ki, yumurak gəlmişsin. Sərtəsin idman eləmişsin. Hamıdan birinci gəlmişəm. Amma idmanı necə gələcəm? Buradan sonra gedərsən. İndi bizim üçün bir mahnı oxu, idmanını sonra eləyərsən. Elə idman. Elə idmanını. Ayrı kala bilmirəm sənlə.